Avtomobilinin arxa pəncərələrinə taxdığı pərdələrə görə cərimələndi. Sürücü bundan xəbərsiz olduğunu, pərdələrə icazə verildiyini hesab edirdi. Vəziyyət isə tamam fərqlidir. Yay günlərində avtomobillərdə hansı pərdə və plyonkalardan istifadə etmək olar və bu məsələdə niyə çaşqınlıq yaranır? Gəlin Loğmanı eşidək. Pərdəyə görə 150 manat cərimə yazılıbdır mənə. Yəni, heç bir məlumatım olmadan, bilmədən, yəni bu pərdə cərməsi var ya yox, bilinmir də, yəni xəbərim olmur. Hər gün bir qərar verilir deyə bilə bilmirik, nədir. Bir gün deyirlər olar, bir gün deyirlər olmaz, yəni qəfildən verilən bir qərardır, bilmək olmur. Ona görə də gedirsən qəfildən saxladırlar, cərmədir, yazırlar. Nəqliyyat vasitələrində plyonka və pərdələrdən istifadə olunması qaydası bir müddət əvvələ qədər bu cür tənzimlənirdi. Sürücülər bu vasitələrdən mayın 1-dən noyabrın 15-nə də yalnız müəyyən standartlar çərçivəsində istifadə edə bilərdilər. Lakin sonra ölkəmizdə yeni qərar qəbul edildi. Avropa İqtisadi Komissiyasının 43-cü qərarına uyğun olaraq Azərbaycanda da belə bir yenilik qəbul edildi ki, sürücüdən arxada qalan qapı şüşələrinin, ümumiyyətlə şüşələrin tüntləşdirilməsi sürücünün ixtiyarına buraxılsın. Sürücüdən arxada qalan şüşələrin tüntləşdirilməsinə hər hansı bir maniyə qoymağın mənası yoxdur, çünki bunun yol hərəkət təhlükəsizliyində bir fəsadı yoxdur. Pərdən haradan əldə eləmiş? Satışda pulumu verib almışdım da, yəni belə də sürdüm, heç kim də şey demirdi. Nə qədər müddət sürdü? Xeyli vaxt. Bugünə qədər bir söz. Hə, bugünə qədər bir söz deyən olmamışdı. Bugün səhərsə sağlayıb ki, icazə yoxdur da, yəni 150 manat cəriməsi var. Bəs arxada var axı pərdələr. İndi bunları sökmüsüz arxadakılar bəs? Ona bir söz demirlər. Əsas yanlardır. Arxada olar amma yanlardır. Onlar yanlar olmaz. Bununla bağlı Milli Məclis hələ keçən ilin fevralında qanun qəbul edib. Ancaq Nazirlər Kabineti yeni qanunu hələ də təsdiq etməyib. 3 ay vaxt verilmişdi ki, bunun standartını müəyyənləşdirib təqdim etsin. Çox təəssüf, 1 il 2 aydır hələ o standartı tətbiq etmir deyə. Yol polisi də mövcud standartı əsas götürərək bu cür yanaşma nümayiş etdirir. Baş dövlət yol polisindən də bildirildi ki, belə vəziyyətdə onlar mövcud qanunun normalarını əsas tutaraq fəaliyyət göstərirlər. Sürücülər yalnız sənaye üsulu ilə istehsal olunan plyonka və pərdələrdən istifadə edə bilərlər. Qustar üsulla hazırlanan pərdələrdən istifadə olunması isə qəti qadağandır. Bu pərdələr təhlükəli hesab olunur. Loğman Avaz, Vasif Miradəmoğlu, ARB Xəbər.